Gözəl yurt yerlərimizdən olan Qarağaş kəndinə, bu kəndin qeyrətli oğul və qızlarına ithaf edirəm. Gözümüz olmayıb yadda, özgədə, aya qaçıb üstümüzə 100 gədə, nə yaxşı görüşdük yenə düzgədə. Qarağacım, isti evim, ocağım, açılıbdır sənin üçün qucağım. Qarağac meşəsi aləmə bəlli, tutmuşdu dünyanı Teymur 550. Mirənşə olmadı müşkülün həlli. Qarağacım, isti evim, ocağım, açılıbdır sənin üçün qucağım. Koma yalı, gözət yeri, yastana, Qənşər təpə, gün doğanda astana, Göllü bulaq dildə dönüb dastana. Qarağacım, isti evim, ocağım, açılıbdır sənin üçün qucağım. Üz tutmuşam, qovlu bulaq, yal yurda, Qaralar kahası, məskən boz qurda. Nə gəzib arasın, tapsın o burda. Qarağacım, isti evim, ocağım, açılıbdır sənin üçün qucağım. Bazavız bulağı, Palıtlı dərə, Səfi kəhrizindən su içib hərəm, Çələbi bulağı sərt çəkib şərə. Qarağacım, isti evim, ocağım, açılıbdır sənin üçün qucağım. Neçə ildə yaşar adın, adaşın, bilinməyir çox qədimdir o yaşın. Uca olsun, ucalarda o başın. Qarağacım, isti evim, ocağım, açılıbdır sənin üçün qucağım.